Bəzi idman növləri var ki, onlar hələ də koronavirus pandemiyasının təsirindən qurtula bilmirlər. Taekwondo da elə bu sıradadır və Olimpiya oyunlarının proqramına daxil edilən bu idman növündə yaxın gələcəkdə nələrin baş verəcəyi hələ bilinmir. Milli Dünya Taekwondo Şurası yalnız bu günlərdə birlik qış hüsusundan ayıla bilib. Qurum 2021-ci ildə ilk növbədən kənarı iclasını keçirib və vacib yarışlarla bağlı qərarlar qəbul edib. İdmançılarımızın iştirak edəcəyi Avropa Olimpiya Taistbat turneyinin tarixi məlum olsa da, digər mühüm yarışların taleyi hələ də qaranlıq qalıb. Dünya Taekwondo Federasiyasının birnəci gündən əvvəl keçirdiyi iclasa əsasən bizim Avropa lisenziyalı yarışımız 7-9 may ayında təsnifat turneyi olacaq və bundan başqa Dünya Tekvando Federasiyasının təşkil etdiyi Avropa ölkələrində C1, C2 turnirləri olur. Bildiyiniz kimi hər il Türkiyədə olur, Hollandiyada olur, Almaniyada və bir neçə şəhərlərdə, ölkələrdə keçirilir. Bu yarışların keçirilib-keçirilməyəcəyi haqqında məlumat vermirlər. Bizdə olan məlumata görə yaxın üçümüzə gələn bir, bir həftə ərzində hansı ölkələr bu yarışları keçirildəcək açıqlama verəcəklər. Taykwondo açarlarımızdan 80 kq çəki dərəcəsində çıxış edən Milad Beygercəqani artıq olimpiyaların lisenziyasını qazanıb. Onun komanda yoldaşları daha üç çəki dərəcəsində olimpiya vəsiqəsinə sahib çıxmağa dəp eləyiblər. Onun üçün də biz Taykwondo Federasiyası olaraq planımızda ıı, bu yarışdan əvvəl 2 və 3 də üç beynəlxalq turnirdə iştirak etdikdən sonra biz lisenziya yarışına qatılmaqdır. Qeyd etdiyim kimi bu yaxın günlərdə e, açıqlama olacaq. Biz də onlara uyğun olaraq bizə uyğun olan ölkələrə e, çalacaq və biz komandamızı ora götürəcəyik. Yaşanan çətinliklərə rəğmən taekwonduçlarımız Tokyo'da keçiriləcək olimpiyalarında uğurla çıxış edərək vətənə medallarla dönməyə hədəfləyirlər.